Gəncə şəhərində 48 yaşlı Sabir 2003-cü il təvəllüdlü qızı Süsəni öldürüb. Belə ki, Sabir yaşadıkları evdə qızı Süsənin mobil telefonunda keçmiş əri Sərxanla sevgi münasibətləri zəminində yazışmalarını görüb. Cəzalandırmaq məqsədi ilə onu təpiklə, yumruqla, şillə ilə, eləcə də mobil telefonla vurub. Müxtəlif dərəcəli bədən xəsarətləri alan Süsən bir gün sonra vəfat edib. İstintaq orqanı tərəfindən Sabirin barəsində Cinayət Məcəlləsinin qəsdən adam öldürmə maddəsi ilə ittiham elan edilib. Sabir ittiham üzrə özünü təqsirli bilməyi və bildirib ki, qətl hadisəsindən bir gün əvvəl qızının telefonunu gizlətdiyini görüb. Qızım Sərxanla ailə həyatı qurub Moskva şəhərinə gəlin köçmüşdü. 3 ay sonra ondan hicabını açmasını istədilər. Eləcə də hamilə vəziyyətdə Gəncə şəhərinə evə yola saldılar. Qızıma bir daha onlarla əlaqə saxlamamağı tapşırdım. 2 il sonra qızımın telefonuna baxanda keçmiş həyat yoldaşı ilə yazışmalarını gördüm. Onu döydüm, əlimlə üzünə və bədəninə 5-6 zərbə vurdum, deyə təqsirkar bildirib. Sabirin ifadəsinə görə növbəti gün qızının narahatlığını görüb və ona yaxınlaşaraq həkimə getməyi və ya təcili tibbi yardımın çağırılmasını təklif edib. Amma o özünü yaxşı hiss etdiyini deyib. Günortadan sonra vəziyyətinin yenidən ağırlaşdığını gördüm və dərhal ailə üzvlərimlə birlikdə təcili tibbi yardıma zəng etdik. Sonra isə qızımın ölümünə şahid olduq, deyə Sabir bildirib. İşə Gəncə Ağır Cinayətlər Məhkəməsində baxılıb, Cinayət Məcəlləsinin 62-ci maddəsi tətbiq edilməklə ona 4 il müddətə azadlıqdan məhrum etmə cəzası təyin edilib və cəzanı ümumi rejimdə çəkməsi müəyyən olunub.